Son vaxtlar gənc qızların intihar halları yenidən artıb. İntihar halları nə vaxt artır, nə vaxt azalır? İntihar hallarının artımı və azalmasını spesifik bir grafik göstəricisi var desəm, təbii ki, yanılaram. Onu nəyləsə əlaqələndirmək və müəyyən ilin, müəyyən fəsillərində, müəyyən ayın filan günlərində bunlar artıma doğru gedir demək də düzgün deyil. İnsanın baş verdiyi, baxın, psixoloji vəziyyəti ilə bağlı, ola bilər affekt bir vəziyyət, ola bilər yaşadığı bəşəri qlobal problemlərin təsiri nəticəsində bir ölkədən başqa bir ölkəyə köçürməsi, miqrasiya formasında yaşam təzləri, onlara vəd verilib getdikdən sonra artıq doğrultularının həyata keçməməsi, reallaşmaması kimi faktlarla rastlaşdıqları anda ailə məsələləri var, sosial problemlər var, tibbi və bioloji göstəricilər var ki, insanları birbaşa intihara sürükləyir. Burada psixoloji, əsasən 3 mərhələdə belə deyə intiharlar gedir. Bunlar genetik yoldan keçən intiharlar var, psixoloji durumun affekt vəziyyətində olanlar var. Burada daha çox küllü miqdarda borclanma gedir və bir də bioloji və tibbi tərəfdən ağrı çəkən və bu ağrı acıya dözə bilməyən sadəcə intiharı seçərək bu ağrı lardan qurtulum deyə yola çıxan intihar növləri var. Təbii ki, gəldisə məsələ qadınlardan və qızlardan, xanımlardan danışılırsa, burada bir neçə səbəb göstərə bilərik. Burada ailə məsələləri var, burada şiddət var, burada təcavüz var, burada zorlanma var, düşdüyü mühitin qəbullanmaması var. Abituriyent formasında belə deyək də artıq dönəmini yaşayan, ali məktəbə çox böyük inam və güvən hissi ilə gedən, sadəcə arzuladığı balı yığa bilməyən və ali məktəbə qəbul olmayan, tələbə adını qazanmayan şagirdlər arasında baş verdi. Hətta ali məktəbdə oxuyan, müəyyən sıxıntı yaşayan, onlara baskılar olunan tələbələr də oldu. Öz ailə həyatında həyat yoldaşı tərəfindən şiddətə məruz qalan xanımlar da oldu. Ögey atası tərəfindən zorlanan xanımlar da oldu. Hamiləlik dönəmində, yəni gözlənilmədən artıq ailə qurmayan qızcığazlarımızın hamilə qalması məsələsi oldu ki, artıq bunlar çıxış yolunu intiharda gördülər. Bir neçə səbəb olur və bir də dediyim kimi artıq affekt bir vəziyyətə gəlir. Burada alkoqol aldatıcısı ola bilər, narkotik aldatıcısı ola bilər ki, artıq nə etdiyini, nə düşündüyünü, ümumiyyətlə özünü kontrol itirən bir insan bunu edir. Əslində intihara sövq etmə var, intihara sürüklənmə var və intihar yolunu özünü seçməsi var. Ümumiyyətlə, psixologiyada müəyyən bir pozuntular əsasında belə bir tendensiya formalaşır ki, insan həmin vəziyyətə düşəndə özünə və ətrafa xəsarət gəlir, dayanır. Ya özünə iradəsi zəif olan insanlar, təbii ki, özünə güc tapa bilməyən, həyatla bağları qıran, ümumiyyətlə bütün körpüləri yanmış xanımlar təbii ki, özünə intihar etməsinin çıxış yolu bilirlər. Bəziləri isə bunu mən nədən edim və niyə edim deyərək ətrafa xəsarət yetirirlər və kimləri isə buna hardasa sövq etməkdə, ona intiharı sürükləməkdə, təbii ki, bu ən daha çox ailə məsələlərində nəzərə çarptı. Ona görə də etalon olaraq, tam olaraq bir ümumilikdə hamıya aid olunacaq bir düsturmu var, yoxdur. Bunların individual şəxsi xarakterə görə, düşüncə sahibinə görə, özünün fikirlərini nizamlamasına görə əslində ayırd edilir bu intihar. Ona görə də son dönəmlər artıb desəm, təbii ki, yəqin ki, ola bilər bunlarda sosial sferal problem olsun, ailə daxili məsələlər olsun, amma statistik göstəricilər də nəyə əsasən bunu deyir, bax, sual oradan da yaranır. Artıb hər dönəmdə intihar oldu, artıb da tam deyə bilmərəm, amma sadəcə işıqlandırılması və əvvəlki dönəmlərdə bu ictimai formata çıxması, əsaslanması çox az saydaydısa, artıq indi çox normal bir hal alıb və istədiyimiz sosial media üzərindən, TV-lərdən və sosial şəbəkələr üzərinə yayılmaması çox adi və bəsit olduğuna görə biz bunu hər gün görürmüş, yaşayırmış kimi və bunlar da durmadan artır kimi düşüncələrə sahiblənir. Amma əslində bunun əvvələ də söykənəcək tarixdə belə bir hallar olub, qapalı olduğuna görə bilməmişik. Bu və ya digər səbəblər var, belə deyək.